Yani biz Qarabağda qayda qanun yaradırıq. 44 günlük müharibəyle biz Ermənistanla məsələn bitirmiş olduq öz daxilimizə aid. Düzdür, sərhədlər müəyyənləşməlidir. Dəhliz güya məsələsi qalır, amma biz alternativ İranla memorandum imzaladıq. Bu məsələlər əlbəttə Ermənistanla danışıqlar predmet. Amma Qarabağa aid olan məsələlərin artıq Ermənistana dəxli yoxdur. Biz daxildə qayda qanun yaradırıq. Qayda qanun dedikdə də nəyi nəzərdə tuturam? Erməni separatçılar təşkil olunmalıdır. Qarabağın tamamında Azərbaycan qanunları işləməlidir. Laçın dəhlizinə nəzarət etməliyik. Başqa bir məsələ ki, Ermənistanla işğal dövründə qanunsuz boru xətti çəkilib, Rusiya qazını ötürürlər Qarabağa. O qaza da biz nəzarət etməliyik və ümumiyyətlə o qazı biz kəsməliyik gələcəkdə ki, Ermənistana deməliyik ki, yəni sən qanunsuz olaraq qaz ötürürsən. Bizim qaz ölkəsiyik. Biz öz erməni vətəndaşlarımıza qaz da verməliyik, elektrik də, su da, amma bir şərtlə ki, əvvəlcə orada bizim qanunlar tətbiq olunsun, icra olunma və ermənilər bizim qanunlara tabi olsunlar. Bunu da anlatmalıyıq hamıya. Rusiyaya gəldikdə, əslində bizim gördüklərimiz son fəaliyyət 2020-ci il 10 noyabr bəyanatının 4-cü bəndi, 2022-ci il 22 fevral Azərbaycan və Rusiya prezidentlərinin 43 maddəli bəyanatının 1-ci bəndinə tam uyğundur. Nə deyilirdi o bəndlərdə? Ki, separatçılar təşkil olunmalı. 22 fevraldakı bəyanatda daha uzağa gedərək bir-birimizə dəstək məsələsi var idi. Rusiya və Azərbaycan bir-birlərinin ərazisində separatçı fəaliyyətlər olmamalıdır. Biz o bəndləri yerinə yetirdik. Dünən Azərbaycan Müdafiə Naziri idi. Rusiya Müdafiə Nazirinin bəyanatını təkzib edəndə məhz bu bəyanatdakı həmin bəndlərə istinad etmişdi. Yəni biz o bəndlərə istinadən öz ölkəmiz ərazisində separatizmi ortadan qaldırmalı və qanunlarımızın icrasını tətbiq etməli. Rusiya da buna imza atıb. Hər iki bəyanata imza atıb. Hər iki bəyanata Rusiya prezidentinin imzası var. Amma nə baş verdi bir neçə gün əvvəl? Rusiya Müdafiə Nazirinin saytında Azərbaycan əleyhinə birinci açıqlama ki, güya biz nəyəsə pozmuşuq və Dağlıq Qarabağ ifadəsi işlənildi. Halbuki belə bir bölgü yoxdur bizim üçün artıq Qarabağ və Şərqi Zəngəzur var Azərbaycan prezidentinin qərarı və buna da hörmətsizliyi nümayiş etdirilir. İkinci açıqlamalar ki, dünən yaydılar, yalan idi başdan ayağa. Güya Azərbaycan hərbçiləri mövqelərindən geri çəkiblər və məsələ həll olunub. Bunun da yalan olduğu üzə çıxdı. Görüntülər də var idi və Azərbaycan Müdafiə Nazirinin müvafiq bəyanatı da var idi. Və sonra da Rusiya Müdafiə Nazirinin saytından deyilənə görə o açıqlamalar silindi. Onda sual yaranır, sual yaranır. Əgər Rusiya prezidenti Azərbaycanı dost dövlət adlandırırsa, müttəfiqlik bəyanatı ortada varkən və o 43 maddəli bəyanat imzalanırkən, Qarabağda Rusiyalı hərbçilər niyə bizə mane olmadılar? Fərrux kəndini nəzarətə götürməsi əslində mane olmadılar. Bunu görüntülər də göstərir. Azərbaycan ordusu hərbçiləri rahatlıqla kəndə daxil oldular. Separatçılar müqavimət göstərmək istəyəndə onların da cavabı kifayət qədər verildi. Yəni mane olmadılar. Biz işimizi gördük. Və bu bir ilk idi. Nəyə görə mən bunu bir ilk adlandırıram? Ona görə ki, ilk dəfə 2020-ci ildən sonra biz müəyyən toqquşmalar olmuşdu, amma Ermənistan Azərbaycan sərhəddində baş verdi. İndi biz dünyaya və Rusiyaya göstəririk ki, biz Qarabağın özündə də artıq qayda qanun yaradır və siz bizə mane ola bilməz. Mane olmamalısınız da iki bəyanatın ruhuna görə. Ona görə mən düşünürəm ki, bu bizim uğurumuz idi, kəndi geri aldıq, vacib yüksəkliyi geri aldı ki, müxtəlif ərazilər və yollar nəzarət altında saxla. İndi bunu irəliləmək lazımdır. Azərqazın açıqlaması da bəyəni o boru xətti ki, qanunsuz vaxtı ilə tikilib. O bizim nəzarətimizdə olmalı. Sadəcə başqa sual yaranır ki, biz elə etməliyik ki, Yevlaxda, Gəncədə, Bakıda yaşayan vətəndaş qaza, suya, elektrikə görə necə pul ödəmirsə, Qarabağda yaşayan o erməni vətəndaşımız da gələcəkdə Azərbaycan qanunlarına yaşamalıdır. O da istifadə etdiyi qaza, suya, elektrikə görə Azərbaycan büdcəsinə pul ödəsin. Bunların hamısını biz etməliyik və artıq ermənilər də artıq bəziləri durumu anlamağa başlayıblar. Ya bunların bütün ümidləri Rusiyaya və Rusiya hərbçilərinə idi. Amma Rusiyanın dediyim kimi Ukraynada mifi dağılır. Rusiya mifi dağılır. Yəni bizim üçün açıq demək lazım. Ukraynadakı bu müharibə biz tənqid etsək, Ukrayna ərazi bütövlüyünü dəstəkləsək, bizə müəyyən fürsətlər də yaranır. Bunu da demək lazımdır. Biz burada öz işimizi rahatlıqla görə bilərik. Mən inanmıram ki, Rusiya Ukrayna ilə bərabər Cənubi Qafqazda dost adlandırdığı Azərbaycana qarşı ikinci cəbhə açsın. Rusiya sadəcə bizə mane olmasın. Rusiya hərbçiləri bizə mane olmasın. Biz qayda qanunumuzu yaradaq. Biz Rusiya ilə Qarabağda toqquşmaq istəmirik. Biz istəyirik ki, separatçılar təşkil olunsun.
Əgər Rusiya bunu etmirsə və etmək istəmirsə Qarabağda, imkan versin bizə deyə və Fərruxda əslində biz bunu çox rahatlıqla etdik. Demək, bu işi biz daha da genişləndirməliyik.